Avro Mebel Mebel Salonunun sponsorluğuyla Bir Cənub Səhəri efirdədir. Uzun müddət Müdafiə Nazirliyinin nümunəvi hərbi orkestrinin solisti, xalq artisti, prezident təqaüdçüsü, vətənpərvərlik mahnılarının mahir ifaçısı, sənət fədaisi, gözəl insan, sadiq dost və ailəsini sevən həyat yoldaşı. Bunların hamısı Eldar Axundov şəxsiyyətində cəmlənir. Mənim üçün Azərbaycan Respublikasının xalq artisti, mərhum Eldar Axundov haqqında söz demək hal-hazırda çətindir. Mənim üçün daha doğrusu, yaxşı olardı ki, mən onun sağlığında onun haqqında xoş sözlər deyirdim, təsəvvüratlarımı bildirəydim. Lakin artıq bir aya yaxındır ki, bir aydan çoxdur, bizim aramızda yoxdur. Onun olmamazlığı mənim üçün, xüsusilə ailəm üçün və yaxın dostlarımız üçün çox çətindir. Hətta biz onun ölməyinə inanmırıq. Çünki o belə bir insan idi ki, o həyatda iz qoyub getdi. O həmişə vətəninə sadiq, vətəninə bağlı, dostları, qardaşları sevən, dövlətçiliyi sevən, prezidenti həmişə öz hörmətini bəsləyən bir insan idi. O, 1949-cu il martın 15-də Lənkəranda dünyaya gəlib. Axundovlar ailəsində 10 uşaqdan ən böyüyü Eldar idi. O, elə bir ki, ailədə bütün uşaqlardan seçilirdi. Həm dünya görüşündə, həm mədəniyyatında, həm tərbiyəsində olduqca, ətdən axıcı seçilirdi. Mənim yadıma gəlir, biz hələ uşaq olanda o oxumağı sevərdi. Bu dünya bir düzün, küzəyə bənzər, suyu gah şirindir, gah da ki zəhər. Təqribən 1970-ci il olardı. Rəşid Beybudov Lənkərana qastrola gəlmişdi. Bizim hörmətli mərhum bəstəkarımız Oqtay Kazımı ilə birlikdə. Və Oqtay Kazımı da Eldar Axundovun atası ilə yaxın qohum olduğuna görə Rəşid Beybudovla birlikdə Eldar Axundov gilə gəlirlər. Və Eldar da o vaxtı təqribən 19-20 yaşlarında olar. Bunlara qulluq edir, çay, yemək. Və arada sakitlik olur. Rəşid Beybudov bir də hiss edir ki, həyətdə kimsə oxuyur ana mahnısın. Və maraqlanır ki, bunu oxuyan kimdir? Oxtay Kazımı deyir ki, bu Eldardır, bəyə bunlar bizə qulluq eləyən həmin cavan oğlan. Deyir, onu çağırır. Çağırırlar Eldarı, Eldarla biraz söhbət edir, biraz başqa mahnılarına qulaq asır və deyir ki, bu uşaq fitri istedatdır. Bunun yeri Bakıdır. Lalələr, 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 bu da Rəşid Beybudovun unudulmaz ifası Lalələrdən bir parça. Rüyəngiz Musəvi gəlin, Eldar Axundov isə bəy rolundadır. Bəli, onun sənətinə Rəşid Beybudov qiymət verib və onlar birgə qastrollara gedərdilər. 40 ildən çox Azərbaycana xidmət edən Eldar Axundov dünyanın 70-dən çox ölkəsinə səsi ilə Azərbaycanı tanıdıb. Eldar həddindən artıq təvəzzükar, həddindən artıq ciddi bir adam idi. Təbiyyətən çox ağır təbiyyətli idi, olduqca qorurlu idi. Heç vaxt, yəni heç kimi gedib deməzdi ki, ya bu çəkilişdə mənə də çəkin, ya filan. Neysə, özləri çağırardılar onu. Həmişə çalışardı ki, nəsə dostsun, bacı üçün, qardaşsın, yaxın adam üçün eləsin. Onda başqa bir niyyət yox idi. Başqasından bir şey umsun, belə bir onda qəti niyyət yox idi. O, hər şeyin yerini bilən adam idi.
və münasibətləri necə saxlamaq lazım idi, o ali səviyyədə bilirdi. Toylarda heç vaxt olmuyor, heç vaxt. Yəni eləyə bilərdin ki, yəni artıq qazanclar yəni əldə eləsin. Yəni aldığı bir öz maaşı ilə o ondan qan olurdu. O ömrünün çox hissəsini vətənpərvərlik ruhunda olan mahnılara həsr elədi və ölkəmiz müstəqilliyi əldə edəndən sonra o tamamilə Müdafiə Nazirliyinin solisti oldu. O günü gözləyirdi ki, nə bax biz Qarabağda bayrağımızı sancarıq. Orada öz ifası ilə bizi deyirlər, fərəhləndirər. Şücaət göstərsəm adın sanındır. Əgər şəhid olsam sənin adındır. Yağlar səbrimi gətirib cana. Yola sal döyüşə gedirəm ana. O Lənkəranda yaşayanlardan daha çox Lənkəranı tanıyırdı. Daha çox qohumcanlı idi və onun bir müsbət xüsusiyyəti da ondan ibarət idi ki, o bütün bayramlarda, Novruz bayramında, başqa bayramlarımızda həmişə qohumları axtarardı özü. Məndən təqribən 10 yaş böyük olmayına baxmayaraq, həmişə o birinci zəng eləyib mənim bayramımı təbrik eləyərdi. Hamısı xətirini istəyib. Çünki belə bir layiqli bir insan, xətir, əziz olan bir insan idi. O hətta ən çətin günlərdə bizə dayaq olurdu. Biz bütün məsləhətlərimizi onunla alardıq. O demək olar ki, elə həftə olmazdı ki, bizlə danışmasın, təmasda olmasın və Bakı gələndə biz onunla görüşməyək. Duyğular arzular. Eldar Axundov 3 dəfə ürəyindən əməliyyat keçirib. İlk ürək əməliyyatı 10 il əvvəl Türkiyədə olub. Ulu öndərimiz Heydər Əliyevin dəstəyi ilə. İkinci əməliyyata isə onu cənab prezident İlham Əliyev göndərib. Sonuncu dəfə ötən il əməliyyat olunub. Ölməsiz dayaq oldunuz. Elimdə çılçıraq oldunuz. Ey mənim qanad dilləri. Sizin üçün könülləri gözlərimə Gilə gilə zərrə zərrə toplamışam sizlərimə Dəfinəm də xəzinəm də dövlətim də var Ölümündən bir həftə qabaq Lənkərana gəlmişdi. Biz orada onunla təmasda olduq. Avqustun 12-sində mən Bakıda olanda bizim mənim kiçik, daha doğrusu böyük nəvəm universitetə daxil oldu. O zəng elədi, hökmən Bayılda görüşməliyik. Çünki o biz bulvarda görüşəndə Canəli Əkbərov, Buxtay Kazımi, o lazım olan insanlarla həmişə bir yerdə orada çay içərdilər. O uşağı təbrik elədi və dedi ki, əmin burada darıxma, nə lazımlıq olsa. Lakin o qismət olmadı. Axırıncı dəfədə avqust ayında gəldi, 20-sində elə bir ürəyinə dammışdı. Axırıncı dəfə gəldi, 3 gün qaldı. Nə qədər yalvardım, Eldar biraz qaldı, çox qaldı. Dedi, yox, getməliyəm. Elə bil ki, bilirdik ki, ürəyinə elə bir dammışdı. Nə idi ki, birdən bir başına bir iş gələr. Onun belə olmağı, yəni belə bir vəfatı olmağı hamımıza böyük təsir edir, həddən artıq. İnsanlar, bir sözümü daim gətirin yada. Bir ürəyin rəhmi ilə min-min ürək sağalar. Onsuz da həqiqi dost çox deyil bu dünyada. Qorxun ki, dostlarınız başınızdan dağılar. Mən deyərdim ki, əgər həqiqi dost çox deyilsə, ən həqiqi dostlardan biri bütün Eldar Axundov idi. 17 sentyabr 2014-cü il. Bu tarix Axundovlar ailəsinin təqviminə qara rənglə qeyd olundu. Eldar Axundov 65 yaşında dünyasını dəyişdi. Onun ailəsi təkcə həyat yoldaşı Natella xanımdan, oğlu Emil və nəvəsi Məryəmdən ibarət deyil. Onun səsinin vurğunu olan neçə-neçə insanlar var. Biz də Cənub Regional Televiziyası olaraq Axundovlar ailəsinin dərdinə şərikik. Allah rəhmət eləsin. Hələ yer üzündə, insan yanında Eyib danışmaqdan doymamışam mən
uzadaq ömrünün hər bir anında, el kimi keçməsin vaxt üstümüzdə. Və biraz öncə süjeti izlədik, Eldar Axundov. Elə onun haqqında danışacaq bugün sizinlə. Bəli, bizim üçün nə qədər çətin olsa da, ağrısı, acısı yeni olduğu üçün bir qədər çətin olsa da, amma bir qədər də şərəfdir, bir qədər də qürur verici olduğu üçün onun ailə üzvlərindən biri, yəni söhbət kimdən gedir, o ilk növbədə bunu vurğulamaq istəyərdim. Uzun müddət Müdafiə Nazirliyinin nümunəvi hərbi orkestrinin solisti, eləcə də xalq artistimiz, prezident təqaüdçüsü, vətənpərvər mahnıların mahir ifaçısı, sənət fədaisi deyərdi hətta ona, gözəl bir insanı bu yaxınlarda dünyasını dəyişdiyi üçün biz də belə bir özümüzə, yəni bir televiziya olaraq borc bildik ki, onun ailə üzvlərindən birini studiyaya dəvət eləyək, onunla bağlı xatirələrini bölüşsün. Əslində, nə qədər tanıdılması labid olan bir insan olduğunu vurğulayaq burada. Əlmə xanım, sizi salamlamaq istəyirik. Xoş gəlmişsiniz studiyaya. Çox sağ olun, salamam. Əziz tamaşaçılarım. Mənim üçün Eldar Axundovun haqqında danışmaq çox çətindir, olduqca çətindir. Çünki bir dəqiqə də olsun yadımdan çıxmır. Onun o belə ölümü bizi ailəni demək olar ki, sarsıdıb. Bir şey demək istərdi Əlmə xanım. Təbii ki, onun biz irəliyən dəqiqələrdə qardaş kimi bir necə qardaş olduğunu, ailə üzvləri, qohumları arasında, dostları arasında necə sevildiyini söyləyəcək. Amma ilk növbədə istəyərdim ki, onun yəni sənət sayəsindəki uğurlarından danışaq. Yəni necə bir insan idi, kimlərlə çalışırdı, ümumiyyətlə... Ümumiyyətlə, bu sənətə gəlməyindən, belə deyək, yəni biz o sürətdə də izlədik. Səsinin kəşf olunmağından. Bəli, burada bir əməyi var. Bən əsası dahi bəstəkarımız Oktay Kazımi sizin yaxın qohumlarınızdan biri olub. Və o hətta xeyir dua verib Eldar Axundovun ki, yəni bunun belə bir səsi var və bunun gələcəyi var, istedadı var. Bu barədə işitmək istəyərdik. Oktay Kazımlı bir gün gəldi, o tez-tez gəlirdi bizim ailədə, qohumudur, yaxın qohumudur. Eldar o vaxtı yaşı elə az idi. Deyirdi ki, qoy biraz da yana həttə çatsın oxumaq həttinə. Düzdür. Çünki orta məktəbdə oxurdu, heç çıxatmaq olmaz onun məktəbdə. Qutarandan sonra onu hökmən aparacaqam, oxumağını davam elətdirsin. Bir gün, axır bir qərara gəldi, Eldarı götürdü, apardı Bakıya, Rəşid Beybutovun. Rəşid Beybutov onun səsini çox bəyəndi, həddən artıq bəyəndi. Və onu öz mahnı teatr ansambluna oraya dəvət etdi. Neçə il orada çalışdı o. Bütün xarici ölkələr demək olar ki, onlar gəziblər. Azərbaycana tərənnüm ediblər. Rəşid Beybutovdan sonra o Nəriman Əzimovun Xalq Çağlı Alətləri ansamblının üzvü olur neçə il. Dilarə Əliyevanın Dan Ulduzu instrumental ansamblının üzvü olub. Sonradakı Azərbaycan Respublikası Müdafiə Nazirliyinin solisti olub. Orkestrin solisti olub. Neçə il ölümünə qədər demək orada oranın üzvü olub. Fərqli üzvü olub. Solisti olub oranın. Vətənpərvər ruhda olması, yəni bax, bildiyimiz qədər bizdə olan məlumatlara görə, onun səsləndirdiyi ifaları dinlədiyimiz dəqdirdə demək olar ki, çox böyük əksəriyyəti, bəli, vətənpərvər ruhda yazılan ifalardır. Elədir. Demək olar ki, o hərbi mahnıları çox sevirdi, çox həddən artıq. Laf elə uşaq vaxtında onu zabitlər evi bəlkə də yazıca gələr, onu ora dəvət eləyərdilər ki, hərbi mahnıları oxusun. Mən inana bilmirəm ki, ondan sonra onu kim oxuyan olsun, hər bir mahnılar. Çox gözəl oxuyurdu. Elə bir insan ancaq o mahnılar üçün yaranmışdı. Elə real həyatda yəqin ki, vətənpərvər olması onun bu cür seçimlə etməyinə gətirib çıxardı. Doğrudur mu? Doğrudur. Doğrudur. Hətta əskəriyyədə də onun şəkilləri var, orada oxuyurdu mahnılar. Hər bir mahnılar. Yəni hətta o həmin dövrdə onun səsini... Hətta orada da, hə. Nə gözəl. Səsizərinin vaxtında o vaxtı müsabiqə keçirildi,
biz hamımız gözümüzü zillanmışıq televizyona ki, kim seçiləcək? Eldar Axundov seçildi birinci. Aha, hətta. Aha, hətta. Və belə deyək də, indi biz bəzi müğənniləri görürük ümumiyyətlə. Sadəcə biraz populyarlığı olan kimi artıq səs-küy salırlar. Amma Eldar Axundovun bu qədər populyarlığı var. Azərbaycan xalq artistidir, prezident artistidir və bu qədər uğurları olduğu təqdirdə. Amma o nədən idi efirə çıxmaq? Çox təvəzzökar və sadə olması. Sadə olması. Nədən idi? Heç efirə çıxmazdı, heç marağı da yox idi. Nə üçün? Elə idi. Nə deyirdi ki, yəni qanı olurdu hər şeylə. İnsan qanı olurdu. Yəni istəmirdi hətta artıq ki, belə də nətər deyim sizə? Tanınsın. Tanınsın. Ancaq tanıyanlar onu tanıyırdılar. Bəli, nəzərə alsaq görürsən, vaxtında, bəli, vaxtında onu tanıdılar. Dahi Azərbaycan Respublikanın xalq artisti Rəşid Beybudov kimi bir insanın, Oktay Kazımlının, Ramiz Mirişlinin sonra... Çox gözəl mahnıları da var, biz bəzilərini dinlədik. Çox gözəl mahnıları var, olduqca. Çox. Bəli, siz onları yəqin ki... Və ailəniz çox böyükdür. Mən istəyirəm bir qədər də... Bu gözəl insanın, bu bayaqdan elə biz sujetlər əsnasında da onun haqqını səslənən gözəl fikirləri dinləyirik. Amma bir bacı olaraq sizin də dilinizdən işitmək istəyərdi. Yəni, böyük bir ailə üzvüsüz və bildiyim qədər ilki olub ailənin. Yəqin ki, onun böyüklüyünü daima hiss etmişsiniz bir bacı kimi. Həmişə, demək onlar daima. O rəhmətə gələndə elə bir ki, mən atamı ikinci dəfə itirdim. Ya biz kövrəllərinizi istəmirik, başa düşürüz sizin üçün çətindir, amma qardaş kimi necə bir yəni qardaş? Çətinə düşdüyünüz anda hər an, istədiyiniz anda zəng edə bilərdinizmi? Yəni, hər kim? An, özü də məni axtarardı. Hər an, özü də Lənkərinə gələndə mənim evimə düşərdi. Birinci sinirinizdə? Çox yaxın olur mən. Ona görə mənim. Düzdür, hamı adam əzizib, qardaşlar, bacılar, bu çox mən əziz idi. Bizim ailənin elə bir fəxri idi, biz onunla fəxir edirdik. Bəlkə də vaxtsız dünyasının dəyişməsi sizi daha çox sarsıdı, amma... Və bir əlavə deyilə, yəni vaxtsız dünyasının dəyişməyə yanaşı çox qeyradə dünyasının dəyişib. Yəni, üç dəfə əməliyyat keçirdi, beləmi? Yəni, bunu eşdi. Amma səhərdə son dövrlər yaxşı idi mi? Yaxşı idi mi? Yaxşı idi, yaxşı idi. Axırıncı dəfə Lənkərinə gəldi, üç gün qaldı, gəldi. Atanasının qəbirini ziyarət elədi. Dedim, Eldar qal da. Nə olar, biraz da qaldı, hələ sənə məzuniyyətin vaxtına qalır. Dedi, yox, qala bilmərəm, gedim, işim var mənim, getməliyəm. Elə bir ürəyində dalmışdı ki, getsin oraya, ailəsi. Və bildiyimiz qədər, yəni, bu barədə bir çox internet portallarında da artıq məlumat verilib, onun dünyadan köçməsi, doğrudan incisənət aləmdə çox böyük itkidir. Həm böyük itkidir, həm də ağırlı, acılı tərəfi budur ki, bunu da bir qeyd edək. Eldar Axundov kimi sənətkar, avtobus dayanacağında dünyasını dəyişmişdi və hətta bax, bu da böyük bir səs-küyə səbəb olmuşdu. Biz, elə onun sadəliyinin bir daha göstəricisidir. Ən böyük göstəricisi budur ki, Azərbaycan xalq artisti, amma bax, belə bir halda. Ona görə bizə çox təsir edir, ailəmiz də çox. Yəni, onu da bilmirik, onu belə ansırı bir faciəli sürətlə rəhmətə getməyi. Biraz ama istəyirdik ki, özünüzü toparlayıb, özünüzü ələ alıb, onun haqqında bizə danışasınız. Necə bir insan idi? Onu bizə xarakteriz edin. Çünki nəyə görə bu insan sadəcə elə bir insan olub ki, doğrudan sadəcə mahnıları ilə tanınır. Sadəcə səsi ilə tanınır. Amma biz onun həyatını da, həyatda necə bir insan olduğunu da bilmək istəyərdik. Çox həddindən artıq, yəni qayğıkeş insan idi. Anasına, biz balada olan atamız rəhmətə gedib, anaya, bacıya, qardaşa. Nə bir şeyimiz olsa birinci gələrdi, o çıxardı. Hətta artıq, yəni, ailənin, ailə canlı idi, hətta artıq. Əvvəldən o sevərdi oxumağı. Mənim yadıma gəldi, biz balacaydı. Hamımızı yığardı belənçilik, hətta pərdə də belə çəkərdi. Deyərdik ki, bəs mən konserdə başlayıram da, bizə də tapşırardı ki, mən mahnını oxuyanda bu nağarət olan momentlərdə siz xorla oxuyarsınız. Hətta belə evdə də konsertlər keçirdərdi. Kiçik yaşlarında yəqin. Kiçik yaşlarında. Yəni, təsəvvür edək 10 övlad, yəni 10 bacı qardaş bir yerdə bir konsert. Bəli, bir konsert ansambul yaratmaq olardı da. Raç Kapurun bir mahnısı vardı. Orada elə bir ki, uşaqlar oxuyur o nağarətdə. Və o momentində deyərdik ki, hətta hin mahnıları da oxuyardı.
Bax, onun bizim mənə çox maraqlıdır ki, yəni o estradamızın bəzi müğənniləri kimi başqa mahnılar oxuya bilərdi, estrada mahnıları oxuya bilərdi. Niyə məs? Toylara gedə bilərdi. Toylara gedə bilərdi. Daha çox pul qazana bilərdi. Niyə bəs hərbi vətənpərvər olmaq? İstəmirdi. Biz onu vəbşi deyəndə ki, Eldar, bəlkə gedərsən də toylarda da oxuyarsan. Onu deyəndə çox qanı qaralardı. Əsəbləşirdi. Elə bir ki, həssiyyəti ağır idi. Biz onun bir kəlməsi iki şey edə bilməzdik. Yaxşı, bir çox sual. Çox qururlu bir insan idi. Onu hansı istəklər aparmışdı hərbi vətənpərvərlik mahnıları oxumağa? Bunu bilmək istərdim. Çünki tədbirlər keçiriləndə hansı ki o hərbi bayramlar olardı. Elları hökmən ora dəvət edirdi. O kanala hökmən elları dəvət edirdilər. Yox, bu əvvəldən soruşmaq istərdim. Bax, o gənc yaşlarından artıq başlayıb vətənpərvər mahnıları oxumağa. Bu necə qaynaqlanıb ki, məhz vətənpərvər mahnıları oxusun? Daha populyar olmaq üçün istədiyi mahnıları oxuya bilərdi. Ailənizdə var mıydı ki, belə həm vətənpərvər, həm də ki, elə musiqili səsi olan? Özəli ilk kəşfiniz, deyək ki, Eldar nə olub? Eldar yəqin ki, hərbi mahnıları çox sevirdi də. Yəqin ona görə daha çox. Elə vətənpərvər olduğu üçün. Sirrin açmağı bacarırdımı? Necə? Sirrin açmağı bacarırdımı, danışırdımı? Yox, ona sirr almaq çox çətin məsələ idi. Çünki belə insanlar adətən öz işlərini atırlar və 3 dəfə səhv etməmsə əməliyyat keçirir. Düzdürmü? Öz ürəyindən. Danışmağa bəzən o deyir, insan söz tapmır, aciz qalır. Elə bir durumdur. Sizi də başa düşürük ki, mənalı da çətindir bu haqda danışmaq. Bəs onun bir şey də soruşmaq istəyərdim. Ailəsindən, ailə üzvlərindən davam edən var mı onun yolunu? Onun yolunu yox, heç kim davam edə bilmir. Məsələn, övladlarından heç kim övladı var. Bəli, bir dənə övladı var, Emil. Bir dənə də nəvəsi və Məryəm adında Məryəm. Ay, maşallah. Nəvəsi. Hər halda nəvəsini çox istəyərdi, övladını çox. Çox, çox. Hər dəfə gələndə onun haqqında danışardı. Məryəm belə elədi, Məryəm piyanino çaldı. Heç kim gələcəkdə ola bilsin, Məryəm onun yolunu davam elətdirsin. Gözəl olardı. Yəqin sizin üçün də elə bir fəxr olardı. Albatta. Neçə yaş var Məryəmin? 3 yaşı var. 3 yaş. Hələ kiçik yaşda, amma piyanino çalır. Bəs Emilin marağı yoxdur incəsənətlərinə? Emilin yoxdur marağı. Ola bilsin, bəlkə də ola bilər də qardaşım istəmir. Ya indi nə isə bilmirəm valla. Hər halda istəmir bilər oğlumuz. Ailə üzvlərinə də çox sevdiyi məlumatlarda və surətdə də səsləndi. Çox az adam tapılırdı, ələ xüsus sənət adamları. Sona qədər ailəsi ilə bərabər olsun, bu qədər güclü sevgi olsun aralarında. Amma mən bildiyim qədər onların ailəsində çox güclü bir sevgi olub və özü sevib, özü də alıb. Və hətta məlumat var ki, deyir, hara gedirdisə bərabər bir yerdə gedərdilər. İndi nəsdən də beləncilikdir ailəsi. Son dövrlərə qədər də belə idi. Və hətta Əzablı Yollar filminin səsləndirməsində, yəni musiqi də elə Eldar Axundov səsləndirir. Elədir, düzdür. Bu barədə məlumatınız var yoxsa? Məlumatım var, elə mən demək istəyirəm. Aha, buyurun, dilinizdə işitmək istərdim. Tək o yox, başqa bir künlarda da olur belə, çünki onun səslənib səsi o künlarda. Hətta belə. Çünki biz elə vaxtda o künları verəndə indi çox, yəni ki, artistlərin səsləri çıxırdı. O zəyin vurardı, deyərdik ki, bax, filan kinonu bir gün verəcək, orada mənim səsim. Siz də həvəslən oturub qardaşınızı dinləmək üçün. Gözləyərdim hər dəfə, verişlərdə, hər verişdə zəyin vurardı. Bu gün məni göstərəcəklər, ahlimə baxarsan. Mən də açırdım televizyonu qabağa, otururdum, gözləyirdim. Fəxrinə baxırsan? Bizim ailəmin fəxriydi. Mən ki, sizin ailəmin bütün Azərbaycanın fəxridir və xoşbəxtlik nədir? Bir insan vətənpərvər mahnıları oxusun və bununla yadda qalsın. Elə insanlar var ki, yəni elə müğənnilər var ki, illərini oxuyurlar, amma heç nəyə yadda qalmır. Amma burada bir az öncə mən mahnılara baxıram. Əksəriyyəti bizim bildiyimiz və dillər əzbəri olan mahnılardır və mən indi bilirəm ki, sən demə bunu oxuyan Eldar Axundov imiş. Bunlar içərisində Əsgər Marşı, Cəmil Quliyev və sonra Gəncə Marşı, Döyüşə gedirəm, məşhur mahnı var, döyüşə gedirəm, ana. Bax, bu mahnını da Eldar Axundovun ifasında, mən açığı bu mənim əlimə keçəndə bu disklər hamısına qulaq asdım və mənə elə gəlir ki, hər bir vətəndaş bu mahnılara qulaq asmalıdır.
Mən belə düşünürəm. Vətənə olan sevgi, vətənə olan məhəbbət, bu musiqilərdə sadəcə qulaq asmaqla bunu anlamaq olar. Orxan, bir şey demək istərdim məndə ki, yəni 40 ildən çox Azərbaycana xidmət edən, musiqi sahəsində xidmət göstərən bir insanın bu qədər, yəni deyə, bax, hələ biz özümüz götürək, hələ bu mahnıları eşitmişik, amma məhz bu Eldar Axundovun olduğunu və hətta həm yerlimiz olduğunu bəlkə də çox az adam bilir. Yəqin siz de bunu etiraf edərsiniz. Bu, bilmirəm, biraz da bizim günahımızdır, bəlkə də biraz da onun özünün sadəliyindən, təvəzzükarlığından irəli gəlir. Amma məncə, yəni ki, nə qədər ki siz, bax, sizi də oradan bu mövzuda alqışlamaq lazımdır. Nə qədər acınız təzə olmasına rəhmən, çətin hiss olunur, danışdıqca çətin olmanıza rəhmən, bir özünüzə bacı kimi borc bilmişsiniz ki, burada olub onu tanıtmaq, buna görə də oradan sizi böyük bir alqışlamaq istəyərdim. Təqdirə layiq bir haldır sizin çok bu hərəkətiniz. Onun ruhunun da bəlkə də şad olmasına gətirib çıxara bilər hətta bu addımınız. Çox sağ ol, təşəkkürümüzü bildiririk gəldiyiniz üçün. Allah gəni gəni rəhmət eləsin və elə insanlar var ki, onlar həyatdan köçdülər, sadəcə köçdülər. Amma Eldar Axundov köçmədi, onun musiqiləri yaşayacaq, onun bax bu ifaları, onun haqqında danışılacaq hər zaman. Açığı, yəni, gözəl əməlləri, fikirləri bəli. Təbii ki, yəni sağlığında biz bura dəfələrlə gəlib Lənkərana və biz onun müsahibədə ala bilərdik. Amma o qədər sadə insan olub ki, o qədər İdraş müəllimlə söhbət edəndə dedi, o qədər sadə insan olub ki, hətta uşaqla uşaq böyüklə böyük idi. Baxmayaraq ki, onda biraz bir sözün kelimə olmurdu və ailədə ağır xasiyyətdə olduğunu da iddia edirlər fikirlər. Bununla yanaşı... İnanırız ki, indi o həyatda olsaydı mənə deyərdi, sən nə üçün getmişsən ora halimə? Hətta belə? Hətta belə də bir deyərdi, sən niyə getmişsən? Sizə dərin təşəkkürümüzü bildirik gəldiyiniz üçün. Allah gəni gəni rəhmət eləsin bir daha deyirik və... Və doğrudan bir daha xatlatma edək ki, bu günləri bizim bayaqdan haqqında danışdığımız insan həqiqətən çox-çox dəyərli bir insandır. Belə ki, uzun müddət elə dünyasını dəyişən ana qədər Müdafiə Nazirliyinin nümunəvi hərbi orkestrinin solisti olub, heç vaxt deyək ki, sənətdən kənar qalmayıb. Xalq artistimizdir, həm yerimizdir, Lənkəranda dünyaya gəlib mart ayının səfərimiz 15-də. Prezident əqayçısı, vətənpərvər mahnıların mahiri ifaçısı, sənət fədaisi və dostların təbiricə desək, gözəl insan, yaxşı dost və doğrudan da gözəl bir qardaş olduğunu da Alma xanımın dilindən eşitmiş olduq və hətta ailəsini də çox sevən bir həyat yoldaşı. Danışdıq, amma biz xanımın da başa düşürük, xanımı başa düşürük, çünki bu dərdi biz təzələmiş olmaq istəməzdik. Amma fəxr edə bilərsiniz, vallahi fəxr edə bilərsiniz ki, belə bir qardaşınız olub və onun haqqında ümumiyyətlə bəzi halda İllər keçəndən sonra biz Cabir Novruzda bir gözəl şeiri var. İnsanlara sağlığına qiymət verin. Biz kimsə yetirəndən sonra başlayırıq ona qiymət verməyə, onu dəyərləndirməyə. Və istərdik ki, inanırıq ki, bax, bundan sonra hər zaman Eldar Axundov dillərdə olacaq və onun elə musiqilərdə. Bəli, çox təəssüf eləyirik. Yəni bu istəyərdik ki, məsələn, onu canlı-canlı burada dəvət edək, onun haqqında söhbət aparaq, oxuduğu ifaları elə özü ifa eləsin. Təbii ki, bəzən həyatda biz istədiyimiz kimi olmur. Düşünürük ki, amma sizin bu addımınız doğrudan çox gözəl bir addım idi. Buna görə bir daha sizə minnətdarlığımızı bildiririk. Son fikirləriniz var mı buradan söyləyəcək, demək istədiyiniz? Bildirin və biz artıq sağollaşaq. Çox sağ olun mənə dəvət elədiyinizə görə. Borcumuzdur. Salamat qalasın. Sağ olun. Bəli, Allah bir daha qəni qəni rəhbət etsin. Yeri beşlik olsun. Bunu arzu edək. Təşəkkür edirik. Vəlidər Axundovun çox gözəl bir mahnısı vardı. Mənim duyğularım. Mən bunu dinləyəndə bir insanın daxili belə də monoqunu eşitdim bu mahnıda. Və sonda gözəl bir ifasını təqdim edəcəyik sizə, amma artıq yekunlaşdırıq. Sponsorunuza bu arada dərin təşəkkürümüzü bildirib, bizlə birlikdə olduğu üçün Avro Mebel Vəşin sponsorudur. Sizin rahatlığınızı düşünən bir mebel salonu. Elə vaxt itirmədən istərdik sponsorumuz haqqında bir çarx var, o çarxı sizə təqdim edək və ondan sonra sizlə sağolaşaraq. Çeşid bolluğu, qiymət münasibliyi, dizayn müxtəlifliyi ilə fəqrənən Avro Mebel Mebel mağazası xəyallarınızı gerçəkləşdirməyə davam edir. Türkiyə istehsalı əsrarəngiz əfsanə mebel dəstini sizə təqdim edirik. Evinizdə göz oxşayacaq əfsanəni əldə etmək üçün tələsin.
Bu mebelin 7 müxtəlif rəngini sifariş etmək şansınız var. Hər zamanki kimi çatdırılma və quraşdırılma pulsuz. Bir sözlə, mebeldə arzulanan tərzi duya bilmək üçün Avro Mebel ən yaxşı seçimdir. Və beləliklə biz bu günümüzü yekunlaşdırmış olduq və adlarla başladıq. Sonda gözəl bir insan haqqında sizinlə həm söhbət olduq. Daim adı yaşayacaq. Bax görürsünüz o deyir, igid ölür, adı qalır, müxənnəsi nəyi qalır? Doğrudan bax görürsünüz insanlar, bəzi insanlar və adlarının yəni dünyasını dəyişsə də adları ilə daim fəxr olunur. Onun adları çəkiləndə insan belə bir özünü toparlamaq istəyir bir onun ruhuna əlaməti, yəni hörmət əlaməti olaraq çalışaq elə həmin insanlardan olaq və ətrafımızda da adımıza layiq hərəkətlər edək. Bax, bunu arz edərdim. Amin. Və sonda elə Eldar Axundov da danışmışkən onun gözəl bir ifasın. Nə gözəldir. Azərbaycan mahnısını sizə təqdim edirik. Bugünlük bu qədər. Sabah saat 9:00-da görüşmək ümidilə. Özünüzə yaxşı baxın. Allah amanında. Nə gözəldir Azərbaycan. Görən desin nə gözəldir. Azərbaycan ayağını yerə bəsbat izlərini dünyaya yaz addımından qopsun topa ayağını yerə bəsbat izlərini dünyaya yaz etibarın tükənməsi dostlarımsın dostluğunda görən desin nə gözəldir Azərbaycan görən desin nə gözəldir Azərbaycan bizim əldə sədaqət var əsrlərdə əmanət var insan Göz kamaşsın ışığında.
Avro Mebel, Mebel Salonu'nun sponsorluğuyla Bir Canop Seheri bitti.